İstəmə köpək oğlun qızı. Ləman neynəsin, vallah da. Uşaqlar, sizə bir şey başa salım. Başa düşün. Heç kəs özünə bəraid qazandırmasın. Hər kəsin öz səhvi özündən asılıdır. Atdığı addım da, elədiyi hərəkət də. Başa düşdünüz, kimsə kimisə məcbur o hərəkətləri elətdirmir. Bəhanələr, nəylərsə lazım deyil. Səhv, həyatda səhv olur, səhv baxır nə səhv. Allah insana düşüncə tərzi şuur verib. Başa düşdünüz. İnsan 77-sində nədirsə, babuşum bir yaxdı deyirsiniz, 70-sində də o olacaq. Bunu beynimizə soxun bir dəfəlik. Kimsə kimisə məcbur elətdirmir. Bu hərəkəti ged elə, o hərəkəti ged elə, bu hərəkəti və yaxud o hərəkəti. Nə də mən kimisə izləyici acizi deyiləm ki, kimdəsə 4-5K görüm, gedim özümü soxum, oturum kimisə misafirində. Başa düşdünüz. Mən yayıncıyam. Mən özümə kömək eləyən lazımdır. Mən özüm kirayədə qalıram, uşağım var. Mən gedib nə özümü poxa sala bilmərəm, nə qana sala bilmərəm, nə mənim bir dalımda duranım yoxdur. Gedib durub deyəcəm, sənə döyəni belə olsun, sənə döyəni elə olsun. Nəyimə lazım? Nəyimə lazım? Mən apardılar, soxdular şeydə, çağırdılar məni 2 sutka. Kimsə gəldi mənim yanıma, kimsə durdu mənim dalımda. Kimsə gəldi, mənə dəstək durdu. Mən niyə kiməsə dəstək durmalıyam ki? Nə səbəbə durmalıyam? Niyə görə durmalıyam? Mənim özümə dəstək olan lazımdır. Allah Taala hər kəsə şuur verib, ağıl verib, məntiq verib. Başa düşdünüz? Başa düşdünüz nə demək istəyirəm? Bəzi insanlarda çatışmamazlıq var, xəstədirlər. Bunu qəbul edin. Normal adam deyillər. Ölkənin dövləti var, ölkənin qanunu var, ölkənin polisi var. Mən kiməm ki, gedib kiməsə də kömək eləməliyəm? Bitti başa şeymiş. Dünya bəyəm dərəbəyliydi. Bitti başa şeymiş. Haycım. Bitti məsəciniz. Bitti məsəciniz. Bekarsız, canlı aça bilmirəm bunların əlinə. İki gün demədim, içəri saldılar. Faktı iki gün, bir gün, yarım mən olmadım da, yəni. Sala da bilərdilər, problem ola bilərdi, mərdim azar olardı, verərdilər mənə də. Kimdən nə əməksiydi ki? Allah, indi anam namaz üstündə oldu, nə oldu, nə olmadı, başa saldılar, çıxdım, gəldim. Yəni, insan darda olan momentindən danışıram. Elə momentdə mənim heç kəs yanımda olmadı. Hətta çıxdım, gördüm ki, çoxu canlı da hırılıyır, oynayır, gülür, danışır. Sırtıq kimi dünya bir yerlərinə də döyür. Neyvə lazım? Kimsə bəl halva yanır və kimsə halla yanım. Hə? Kimsə bəl halva yanır və deyək kimsə halla yanbalıya fikirdə səbəbə. Özümə kömək eləyən lazımdır. Özüm kirayələrdə qalıram. Eşsiz Allah. Mən olduğum kimiyəm deyə, ona görə heç kəs məni bəyənmir. Mənə Qurandan paltar da geyin gəl. Əlivi Qurana da bas. Saxta insan mənə üçün saxta insandır. Saxta insan mənə üçün saxta insandır. Yerlə sürünsə də mənim o insana yazığım gəlmir. Fərqi yoxdur, kim olur olsun. Çox sağ ol, Günka. Mən bir insandan saxtalıq gördümsə, o insana əli qanda da olsa kömək eləmərəm. O qədər it xasiyyətim var mənim.